Mən Mirzayeva Gülruh, Data Hukuk Mərkəzində ofisdə sırlarda işləş kursuda okuyman. Kursun təlləşimə səbəb kompüterə yaşlıqımdan qızıqqanman. Nöldən başlanğan üçün şu kursunu təlləgən. Şu bir yarım ayın içində mən özümdə köp özgərişləni sezdim. Word, Excel dəsturları boyunca işləşini toluq örgəndim. Dashboardla yaratışını örgəndim. Bunlar özgərişlə kətdə. Oku mərkəzi, həmmə şəraitləri yaxşı, kulay şəraitləri var, dərs cərəyallarımız üçün də həm qızıqarlı oladı. Damıllamız Cəmşid həmmə nərsəni toluq, sual bərsəkəm qınalmasından cavab bərədi, 2-3 mərtə sonra saqam qınalmıydı, görsətib bərədi, testla ötkəzədi, sual cavabla, həmmə nərsə qızıqarlı, komandovi işləş həmməsi yaxşı, kursdaşlarımız bir-birimizə yardan bərəmiz. Bilməgənlərimizi soruyumuz, görsətədilər, qınalmıydılar, həmməsi yaxşı. Birinci ayında klaviaturala bilən işləşini, keyin Word dəsturunda işləşini örgəndik. İkinci ayımızda Excel, hazırki gündə, bugünkü günəcə Excel dəsturlarında işlədik. Keyinki dərsdə xuda xalasa PowerPoint-la örgənişini başlayımız. Hayatda ən mühüm nərsə birinci uçurtda sağlıq, aldın qarab intiləş. Daim öz işlər, üstələrizdə işləşini maslahat bərgən bolar edim. Toxtamazdan daim hərəkətdə buluşdu maslahat bərgən. Mən şu gün geçə erişkən YouTube-larım, gözəllik salonu sahası boyunca köpləb master klaslada iştirak edib, sertifikatları egə boğam. Geləcəkdə maqsadım şu Data Hukuk Mərkəzini ofis dəsturları da işləş kursunu tüketib, başqa kurslarından okuşunu devam etdiriş niyyətim baxıda xalas. Məndə dünyanı özgərtiriş imkaniyyəti bolğanda, adamlarını, dünya qarışını zamanavi qılıb özgərtirgən bolar edim. Hayattaki şiarım şu inteligenge taliyar. Data Hukuk Mərkəzi zamanavi, işçi xadımla, həmməsi xışmamıla. Bu yerdə həmmə şəraitlə yaxşı, damıllamız Cəmşid Bey. Həmmə dərslərini yaxşı ötədi, çöntürüb ötədi həmmə nərsələni. Datanı gələcəkdəki işlərinə namət diliyim mən. Həmməyə kəttəkən rəhmət, damıllamıza rəhmət. Həmməyə şu datada okuşunu təfsiyə qılamaq.